Son vaxtlar İranın Rusiyaya verdiği kamikaze dronlarının Ukrayna şəhərlərini, xüsusilə də paytaxt Kiyevi intensiv bombalaması beynəlxalq iradlara səbəb olub. Artıq demək olar ki, hər gün İran istehsalı olan Şahid 136 kamikaze dronları paytaxt Kiyevdə daxil olmaqla əsasən Kiyevin şimal vilayətlərinə mütəmadi hücumlar edir. Onların əksəriyyəti Ukrayna hava hücumundan müdafiə qüvvələri tərəfindən məhv edilir. Buna baxmayaraq hücumlar davam edir və Ukraynalıların İran hakimiyyətinə qarşı hiddətini artırır. Ну, обращаюсь к гражданам Ирана, хотелось бы просто проинформировать. İran vətəndaşlarına müraciət edərək bir məsələ ilə bağlı məlumat vermək istərdim. İran istehsal olan dronlar təkcə mühüm əhəmiyyət kəsb edən infrastruktur obyektlərinin vurulması üçün deyil, həm də mülki infrastruktur obyektlərinə zərbələr endirilməsi üçün istifadə olunur. Bu barədə tibb işçisi olduğuma görə məlumatlıyam. Mən həm İran dronlarının hücumları, həm də raket zərbələri nəticəsində yaralanan şəxslərə yardım göstərmişəm. Üstəlik İran dronlarının yaşayış binasına zərbəsi nəticəsində kontuziya almışam. Həmin vaxt həmin binada idim. Dron zərbəsi nəticəsində bir yaşlı qadın, evli cütlük, qadın hamilə idi, həyatını itirdi. Beləliklə biz hər an dron zərbələrinin endiriləcəyini gözləyirik. Bunun mülki əhaliyə qarşı olduğunu anlayırıq. Belə ki, vacib infrastruktura 100 drondan cəmi 10-u zərbə endirir. Yerdə qalan dronlar xaotik şəkildə zərbələr endirir. Bunun səbəbi onların dəqiq naviqasiya sistemlərinin olmamasıdır. Dron zərbələrinin əsas məqsədi Ukraynalıları etiraza qalxmağa təşviq etməkdir. Amma İran vətəndaşlarının müharibənin mülki əhalinin öldürülməsinin əleyhinə olduğuna inanıram. Buna görə də İran əhalisinin buna reaksiya verməsini, mülki əhalinin öldürülməsinə, Rusiyaya dron tədarüklərinə qarşı olduğunu göstərməsini istəyirəm. Hakimiyyətinizə imkan verməyin bizi öldürsün. Mən daha çox İran xalqına müraciət edib demək istərdim ki, onlar özləri və uşaqları barədə daha çox düşünsünlər. Çünki bugün bizi bombalayan onların hakimiyyəti sabah elə onların özlərini qıra bilərlər. Çox çətindir. Hər an o aparatların hücumunu gözləyirik. Mən burada Kreşatik küçəsində işləyirəm. Burada mərkəzdə belə onu gözləyirik. Tez-tez sığınacaqlara düşürük. Dronlar tez-tez başımızın üstündə uçur. Для того, чтобы остановить İran istehsalı olan kamikaze dronların qarşısının alınmasının iki yolu var. Birincisi, beynəlxalq sanksiyaların gücləndirilməsidir. Bütün sanksiyaları geri qaytarmaq və hətta gücləndirmək lazımdır. İkincisi, İran istehsalı olan kamikaze dronları hədəfə yönləndirmək üçün Rusiyanın GLONASS PEK naviqasiya sistemindən istifadə etmək lazımdır. Bu PEK sistemində istifadə olunan çiplər isə Rusiyada deyil, xarici ölkələrdə istehsal olunur. Söhbət Amerika Birləşmiş Ştatları, Tayvan, Baltikyanı ölkələr kimi dövlətlərdə fəaliyyət göstərən təxminən 21 tədarükçüdən gedir. Əgər bu tədarükçülər, deyəsən onların yalnız bir içində fəaliyyət göstərir. Rusiya bazarından çıxarsa, bir müddət sonra GLONASS PEK sistemi çökəcək. Beləliklə, dronların müşahidə qabiliyyəti itəcək. Nəticədə kamikaze dronlar insanları öldürə bilməyəcəklər. Qeyd edək ki, artıq hər keçən gün bu dronların hücumu ilə bağlı hər saat başı Kiyev və qonşu vilayətlərdə hava həyəcan siqnallarının ardı arası kəsilmir.